Bu gün Naftalanda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qafqaz İnfonun məlumatına görə, VAZ 2107 markalı avtomobil idarə etmədən çıxaraq maniyeyə çırpılıb. Qəza nəticəsində sürücü 1990-cı il təvəllüdlü Cavid Quliyev hadisə yerində dünyasını dəyişib. Cavid Quliyevin Göranboy rayon icra hakimiyyətinin sabiq başçısı, həbsdə ölen Nizaməddin Quliyevin qardaşoğlu olduğu bildirilir. Fakla bağlı araşdırma aparılır. Martın 1-də Balakən rayonunda baş vermiş bədbaxt hadisə nəticəsində ağır xəsarətlər alan və Bakıda Respublika Klinik Xəstəxanasına yerləşdirilən 1964-cü il təvəllüdlü Məlahət Qarayeva vəfat edib. Talalar kəndində yaşadığı evin həyətində xəsarətlər alan qadın Martın 17-sində dünyasını dəyişib. Araştırmalar zamanı məlum olub ki, martın 1-də Balakən rayonunun Talalar kənd sakini, 1990-cı il təvəllüdlü Günay Qarayeva yaşadığı evin həyətində Niva markalı avtomobili idarə edərkən maşını pilləkəndə oturan anasına çırpıb. Qadın ağır xəsarətlər alıb və Respublika Klinik Xəstəxanasına göndərilib. 16 gün sonra 59 yaşlı qadın dünyasını dəyişib. Fakla bağlı araşdırma aparılır.